Zülmə eğilmeyen başı nizədə gəzdirər fələk. Əyağını əsir edib, qatavra düzdürər fələk. Allahümme sallallahu Muhammed ve ali Muhammed. Euzu billahi mineşşeytanirracim. Bismillahirrahmanirrahim. Elhamdülillahi rabbil alamin ve salatu vesselamu ala sayyidina Muhammed sallallahu aleyhi ve sellem. Ve alihi tayyibin tahirin. Bihim netevalla ve min a'daihim netebarra. Rabbena ighfir li ولوالدي وللمؤمنين يوم يقوم الحساب أوصيكم عباد الله ونفسي بتقوى الله والسلام عليكم ورحمة الله وبركاته. الله bu cümleni bize mübareş karar versin inşallah. Sabah Beysat günü de Be'sat sözü ba'sadandı. Ba'sa dirilmeye diyorlar. Be'sat sözü dirçeliş manasındadır. Bana biz Kur'an'da bir neçe yerde dirilmek kimi rast gelirik bu söze. Məsəl üçün elə Yasin suresində Ya veylena vay olsun bizə kafirlər deyərdilər. Qiyaməti inkar eləyənlər deyərdilər. Ya veylena vay olsun bizə mən ba'sana həmən o be'isət sözündəndir. Mən ba'sana kim bizi diriltdi? Hardan? Min mərqadina, mərqad qəbrə deyərlər. Qəbrimizdən kim bizi diriltdi? Ya veylana, mən bəəsəna min mərqadina. Sonra özləri özlərinə də cavab verirlər. Onlara heç kəs cavab vermir. Onlar bilirlər nə var, nə yox. Deyirlər ki, ma vədər rəhman. Bu Allahın, Rəhman Allahın verdiyi vədədir. Ma vədər Rəhman və sədəqəl mürsəlun. Sən demə, mürsəllər, yəni elçilər, yəni peyğəmbərlər düz vəd verirmiş. Biz bilmirdik, biz inanmırdıq. Mövzu odur ki, bəsə nəyə deyərlər? Dirilməyə. Niyə görə Peyğəmbərə peyğəmbərlik verilən günə beysət deyərlər, dirçəliş günü deyərlər? Görəsən bunu cəmaat özündən çıxartıb, bəzi yerlərdə hər hansısa bir əlamətdar hadisəyə ad qoyub dirçəliş günü, hər ölkənin bir dirçəliş günü deyilən bir sözü var, bir bayramı var. Kimi üçünsə inqilabın ilk dönümüdür, hansısa bir inqilabın. Kimi üçünsə hansısa bir rəhbərin rəhbər olduğu gündür, beysət günü. Ancaq Peyğəmbərə peyğəmbərlik verilən gün, Peyğəmbərə peyğəmbərlik verilən gün İslamda beysət adlanır. Peyğəmbərlər məbuz olur. Düzdür sözün kökü dirilmək mənasındadır, amma bir termin olaraq məbuz olmaq Peyğəmbərə hansısa bir şəxsə peyğəmbərlik verilməyə deyilir. Bu bir mənadır. Ancaq gəlin Peyğəmbərin öz dilindən eşidək ki, Peyğəmbər özü bu haqda nə deyir? Həzrəti Peyğəmbərdən hədis var ki, innəma, bir cümlə ki, innəma ilə başlayır, bu ədat-i həsriyyədir, budur bundan başqası deyil, mənasındadır. Yalnız və yalnız deməkdir.
Yani başka bir şey yoktu, fakat dediğim sözdi, bundan başkası yalandı, bu manada da innema, yalnız ve yalnız. Bu ise mebus olmuşam, yani peygamberlik verib Allah mene. Allah mene mebus eliyip, seçip. Bu ise, daha doğrusu, innema bu istu, üzüstüm, bu istu, innema bu istu, mene mebus olmuşam, yalnız ona göre ki, li utemmime tamamlayım mekarimel ahlak, ahlakı, güzel ahlakı. Ben güzel ahlakı tamamlamak için peygamber olmuşam. Daha doğrusu tercümede peygamber olmuşam yok, seçilmişam. Peygamber seçilmişam. Bir var ki, cümle var ki, deyersen ki, mən peyğəmbər olmuşam, budur ki, öz gücümə gəlmişəm, çalışmışam, əlləşmişəm, vuruşmuşam, peyğəmbər olmuşam. Yox, Allahın sözünü deyir. Allah məni peyğəmbər eləyib, ona görə ki, gözəl əxlaqı tamamlayayım. Nöqtə. Sözün əzəmətinə bax. Bunu biraz da təhlil eləmək üçün, daha doğrusu biraz da başa düşmək üçün, ümumiyyətlə, hər adamın haqqında hərə bir söz deyər də, İmam Hüseyin Aleyhisselam'ın qiyamı için ne deyirlər? İmam Hüseyin Aleyhisselam İslam'ı qorudu. Bu da gedər. Namazı saxladı. Bu da gedər. Əsl İslam'ı göstərdi filan. Cürbəcür qiyam elədi, inqilab elədi, zalimə qarşı çıxdı. Belə sözlər var da. İmam Hüseyin Aleyhisselam fakt zalimə qarşı çıxdı. Məyər İmam Həsən əleyhissalam zalimə qarşı çıxmırdı. Məyər İmam Səccad əleyhissalam zalimə qarşı çıxmırdı. Digər imamlar zalimə qarşı çıxmırdı. Onda belə çıxır ki, zalimə qarşı inqilab eləyən, qiyam eləyən fəqət İmam Hüseyn əleyhissalam idi. Bütün bu dedikoduları dayandırmaq üçün İmam Hüseyn əleyhissalam özü deyir ki, mən ona görə xuruc elədim ki, ona görə xuruc elədim ki, əmr bil məruf eləyim, nəhyən el münkər eləyim. Və bir dənə söz işlədir. Əsas o sözdür ki, əsirə bisirəti cəddi və əbi, babamın və atamın yolun gedirəm. Bu sözü məxsusi qeyd elədi, çünki Əli əleyhissalama Əbdürrəhman ibn Auf o vaxtı Ömər ibn Xəttab dünyasını dəyişəndən sonra təklif eləmişdi ki, gəl söz verginən ki, mən Allah qanunu, Peyğəmbər sünnəsi və şeyxinin, iki şeyxin yolu ilə gedəcəyəm, Əbdürrəhman ibn Auf. Belə təklifdə bulundu Əli əleyhissalama. Əli əleyhissalam dedi ki, mən Allah qanunu, Peyğəmbər sünnəsi və öz içtihadımla gedəcəm. Həmən məsələni yada salır burada İmam Hüseyn əleyhissalam ki, mən xuruc eləyirəm cəddimin və babamın yoluna görə. O yolu tanıtdırım, bu yolla gedirəm. Bu bir işarə idi. Ki bugün mənim başıma nə gəlsə, o günlərin məhsuludur. O hadisələrin nəticəsidir bugün nə olarsa. Yəni bu mövzunu niyə danışdıq? Çünki bir adamın hansı işi görmək istədiyini gərək özü bəyan eləsin. Özü düşün ki, mən bu işi buna görə görürəm. Və Peyğəmbərimiz də deyir ki, mən məbğus olmuşam, innəma bu'istu li utəmmimə məkarimel əxlaq, gözəl, gözəl əxlaqı tamamlayım. Peyğəmbərin missiyası odur ki, gözəl əxlaqı tamamlasın, gözəl əxlaqın
nəzəriyyəsini bizə göstərsin, özü əxlaqlı olsun, özü əxlaqlı olsun. Bizə əxlaq nümunə eləsin. Niyə? Biz onun yolu ilə gedək. İşimiz budur. Bu namaz ki var, bu oruc ki var, bunlar hava su kimi bir şeydir. Bunsuz bu yolu getmək olmaz. Bu namaz, oruc, ilahi əmrlərdir. Biz anlamarıq bunun mənasını. Qiyam halı, rüku halı, səcdə halı. Onun fəlsəfəsini tapa bilərik. Bəzi hədislərə istinadən nəsə sözlər deyə bilərik. Bəli, səcdəyə gedəndə insanın fəqərələri açılır. Qan yaxşı inkişaf eləyir. Nə bilim, o olur, bu olur. Rüku halında belə olur. Bu Allah qabağında sınmaq işarəsidir. Nə qədər deyirik, deyək bunun haqqında təriflər, deyək bunun əsl həqiqət Yəni, biz anlamarıq ki, bu ümumiyyətlə səcdə nədir, qiyam nədir, rüku nədir, qunut nədir. Bu halları biz bilmərik. Bunu Allah-u Teala deyib, biz bunu eləyirik. Allah-u Teala deyir ki, mənə bəndəliyi bəyan elə. Gündə 5 dəfə mən səni çağıracaqam, mənə hay verginən ki, mən buradayım. Mən sənin bəndənim. Hansı yolla? Namaz yolu ilə. İldə bir ay vacib idi, qalan bəzi günlər müstəhəbdir ki, mənə bəndəçiliyi bunu ilə bildir oruç tutmaqla. Yəni, sənin yolunda Allah, mən ac da qala bilirəm, susuz da qala bilirəm. Sübh namazından şam namazına qədər müəyyən halal şeyləri özümə haram eləyirəm. Çünki sən əmr eləmsən, bu bəndəliyin izharıdır. Bunların hamısı xidmət eləyir ki, əxlaqın gücdə olsun. Hamısı ona xidmət eləyir. Amma məqsəd, əsas məsələ əxlaqdır. Durub deyərsən ki, indi sual verərsən belə bir sual ki, yaxşı, nə olar, mən namaz qılmasam əxlaqlı ola bilmərəm, ola bilərsən. Amma köklü olmayacaqsan. Əxlaqın arxasında niyyət qurbətən ilə Allah olmayacaq. O necə canım, hələ Allahımı da sevirəm, həm də əxlaqlıyam. Allahı sevirsən, sən hansı Allahı sevirsən? Sənin o sevdiyin Allah əslində Allah deyil, sənin yaratdığındır. Çünki neçə vaxtı mövzumuz ki, tohid idi, biz yenə də tohidə qayıdacaq. Biz sadəcə olaraq bilməliyik ki, İslam dini fəqat tohiddən ibarətdir. Bizim əxlaqımızın da kökü gəlir tohidə bağlanır. Hansı Allah? O Allah ki, bir olan Allahdır. O Allah ki, başlayırsan sifətlərini saymağa. Mənim yaratdığım Allah yox. O Allah ki, mənə namazı vacib eləyib, orucu vacib eləyib. Mən özüm kiməm ki, nəsə özümdən bir şey çıxartım. Yox, o nə deyir, onu eləməliyəm. Bunlar qalır öz yerində. Amma hələ ki, mövzumuz məbəs və isət Peyğəmbərə peyğəmbərlik verilməsi. Bunu cürbəcür təqdim eləyiblər bizə. Bir dəstə adam belə təqdim eləyir ki, bir dəstə. Ki, o zaman ki, Həzrəti Peyğəmbərə peyğəmbərlik verildiyi Hira mağarasında və həmən gün hansı gündür? İlk ayənin ona nazil olduğu gün. İlk ayə Allah-u Teala nə göndərir? Eqra, oxu, Bismi Rabbik, Rəbbimin adı ilə. Əlləzi xələqə minələx. Təsəvvür elə, Allah-u Teala Peyğəmbərə birinci deyir, oxu, heç bir kitab verməyib ona, heç bir yazı verməyib, Allah-u Teala deyir, onu oxu, nə oxuyum? O Rəbb adı ilə, Rəbb adı ilə başlayır, yəni təfəkkürə dəvət eləyir səni, Rəbbün adı ilə oxu. Rəbb nədir? Əlləzi hansı ki, xələqə min ələq, səni ələqdən, laxtalanmış qandan yaratdı. Səni aparır təfəkkürə. Əgər sənin Rəbbün haqqında xaliqın, Allahın bir Rəbb adını çəkir, bir xaliq adını çəkir orada, xəlq elədi səni, Rəbbün,
Özdə nə edən, laxtalanmış qandan birbaşa aparır səni anatomiyaya, səni birbaşa bağlayır sənin özüvə, səni gör nədən yaratdı. Özdə ələq, laxtalanmış qan, heç yaxşı söz də demir. Düşündürür səni ki, sən dünyanın əşrəfisən, görsən haralardan gəlib çıxmışsan, hardasan, kimsən, hara gedəcəksən, istər-istərməz insanı düşündürür, ona görə iqra ilə başlayır, oxumaqla başlayır, təfəkkürlə başlayır və ilk mesajı da budur ki, dinimiz təfəkkür dinidir. İnsan məntiqli olmalıdır, insan təfəkkürlü olmalıdır, sağlam düşüncəli olmalıdır. İslamda sağlam düşüncə şərtdir. Ona görə Peyğəmbərimizin möcüzəsi sözdir. Söz insanı düşündürür. Söz əhli bir başqa olar, söz əhli sözü tutarlar, qəlblərinə düyün düşər olar əqidə və öz əqidələrində möhkəm deyənarlar. Çünki bir şeyi məntiqlə qəbul eləyiblər. Digər peyğəmbərlər elə möcüzə göstəriblər ki, insanlar o möcüzəni görüb inanıblar peyğəmbərlərə. O peyğəmbərlərə möcüzə ilə iman gətirən insanların imanı o qədər də möhkəm olmayıb. Bir başqa sehir görəndə ondan çıxıblar. Sözün möcüzəsi digər möcüzələrdən fərqlidir. Digər möcüzələr möcüzə göstərən peyğəmbərlə çıxır gedir peyğəmbər gedəndə. Amma söz möcüzəsi qalır peyğəmbərimiz getsə də möcüzəsi durur və hələ də insanları nəyinir heyrətə salır. Və ilk ayə gəlir peyğəmbərə ki, Ələq surəsi və Allah təala peyğəmbərə deyir, oxu. Bu zaman iblisin fəryadı qalxır, ucalır, hər qulaq onu eşidmir. Onu eşidən 10 yaşında Əli əleyhissalam gəlir peyğəmbərin yanına. Deyir ki, mən bir fəryad eşitdim, o nə fəryaddır? Peyğəmbərimiz ona deyir ki, ya Əli, bu iblisin fəryadı idi. Peyğəmbər, peyğəmbərliyi verildi, iblis fəryad elədi ki, mənim bazarım öldü. Sonra Həzrət Əliyə deyir ki, o şeyi ki, mən eşidirəm, sən də onu eşidirsən, o şeyi ki, mən görürəm, sən də onu görürsən. Bunu Əleyhissalama deyir. Bu bizim təqdim elədiyimiz beysət məsələsi. İndi digər məzhəblərdə, digər yerlərdə təqdim olunan beysət məsələsinə baxaq. Həzrəti Peyğəmbərə Cəbrail nazil oldu. Dedi ki, iqra, oxu. Peyğəmbər dedi, mən oxuya bilmirəm. Mən oxuya bilmirəm, başa düşdü. Sənə deyirəm, oxu. Tutdu onu sıxdı. Eşitmişsiniz, kitablarda da çox oxumusuz bu haqda. Tutdu Peyğəmbəri, sıxdı, buraxdı. Təfsiri Mizanda mərhum Əllamə Təbətəbai yazır ki, sən demə, mələk Cəbrail bu kişidən əl çəkməyib, tutub sıxır bunu güclə oxumağa məcbur eləyir. Belə bir abırçılıq olar. 40 yaşında Peyğəmbərə peyğəmbərlik verilir. Bütün kainatın sonuncu peyğəmbəridir. İslam bütün bəşəriyyətin ən ali bir dinidir. O dinin peyğəmbərinə vəhi nazil olur. O boyda missiya tapşırılır, bu peyğəmbər hələ başa düşür ki, bunu qara basır. Məni cin vurub, mən dəli olmuşam. Çıxır mağaradan, qalxır, istəyir özünü qayadan atsın. Qulaq olsun, qayadan atsın. Cəbrail tutur saxlayır ki, sən Allah eləmə belə şey. Bu cür təqdim olunur da bizə beysət. O qaçır özünü atmağa bu çəkir bunda ki, eləmə, etmə, eləmə. Bu çaşqın vəziyyətdə titriyə-titriyə gəlir xanım Xadicə-i Kübra salamlı aleyhanın yanına. Sənə nə olub? Bilmirəm, mənə nəsə olub, qara basır məni, qızdırmam var, filan var. Bu bilmir buna nə olub. Belə şey var. İndi qulaq asın, ha, bu ilə bitmir məsələ. Əmsi oğlu olur Xadicə-i Kübranın,
Hristiyan olur, alimlerden olur. O Varagat ibn Nufel. Gidirler onun yanına. Sanla bir kitap aç, bir kişiye nesi olur, özünü yaxşı aparır. Bu hara sığan bir söhbətdir. Ona Allame deyir. Tefsir-i Mizan'da. Bu hara sığan söhbətdir. İslam dininin peyğəmbərinə vəhi gəlir, ona peyğəmbərlik misiyası verilir. Bunun statusunu kim təyin eləyir? Xristiyan alimi. Ta bunu qızdırma zad basmıyor, bunu qara basmır, bunu cim vurmuyor. Bu peyğəmbər olub. Heç peyğəmbərin xəbəri yox imiş. Bu da bunların təqdimatı. Bu da bunların təqdimatı. Halbuki Peyğəmbərimiz vəhy alanda vəhy belə bir qüvvədir ki, Peyğəmbər üçün ən dəqiq bildiyi bir şeydir. Peyğəmbərin ən dəqiq bildiyi bir şeydir vəhy. Ki ona nazil olur. Peyğəmbərə ki, vəhiy nazil olur. Peyğəmbər bilir nə var. O biri peyğəmbərlərə vəhiy hətta yuxuda nazil olur, ha kişi. Durub düşünürlər ki, hələ bu yuxudur. Bu peyğəmbərə vəhiy olunan bir şeydir. Bu bizim əqlimiz alan bir şey deyil. Amma peyğəmbərdə o potensial var idi ki, bu boyda misiyanı peyğəmbərə verdilər. Həzrəti Peyğəmbər hansı işi gördü? Bütün günü haşarat yiyən ərəbi gətirdi, elə bir vəziyyətə çıxartdı ki, ehramda ceyran cüyür gəlirlər, gəlib yanlarından keçirdi, sürtünürdü bunlar ki, bilirdilər ki, ehramda olanda ov olmayacaq, bunları heç eləməyəcək. Halbuki bir vaxt var idi, heç bir cüci haşarat ərəbin yanından keçə bilmirdi. Qaçırdılar ərəbdən, hiss edirdilər ki, bu bunu tutub yiyəcək. Amma o yerə gəldi, çıxdı, elə bir yerə gətirib çıxartdı ki, ərəbin mədəniyyətini qaldırdı elə bir ali dərəcəyə və necə ki, özü demişdi, mən yalnız və yalnız ona görə məbus olmuşam ki, tamamlayım gözəl əxlaqı. Ən gözəl əxlaqı neynədi? Nümayiş elətdirdi. Hamı işləyirdi, hamıdan çox işləyirdi. Mədinədə bu kişi üçün ev tikirdilər, bunun əlindən heç nəyə ala bilmirdilər ki, sən otur biz eləyə, yox imkan vermirdi. Bəzi adamlar deyirlər ki, bu cəmaata göstəridir, yəni ki, cəmaata bir nümunə üçündür ki, həm mən də işləyim, yox bu kişi 63 il yaşayıb ancaq göstəri üçün. Bunun içində olan bu idi, bunun əxlaqı bu idi, bunun ədəbi bu idi. Nə qədər gözəl sifətlər varsa cəm olmuşdu bu şəxsiyyətdə və o kəslər ki, dinə gəlirdilər, o kəslər ki, imana gəlirdilər, onun gözəl əxlaqına valeh olub gəlirdilər. Bu şəxs ona görə məbus oldu ki, o əxlaqı tamamlasın, bizə təqdim eləsin, bizə. Bunu Allah əmr eləmişdi, bunu Allah istəmişdi. Ki, biz o əxlaqa baxaq və Quranda Allah Taala deyir ki, o bizim üçün nədir? Nümunədir. Nümunə. O nə edirsə, biz onu etməliyik. O nə edibsə, biz üçün qanundur. Biz özümüzü ona bənzətməliyik. O dərəcəyə gəlib çata bilmərik, amma ən azından heç olmasa biz cəhd eləyirik ki, neyniyək, az da olsa ona bənziyək. Ki, onun şəfaəti bizə neynəsin, şamil olsun. Özü deyir ki, mən şəfaətimi axirətə saxlamışam ümmətimin böyük günah eləyənləri üçün. Bu insanın rəhmətinin böyüklüyünə bax. Allah Taala deyir onun üçün ki, rəhmətən lil aləmin, boş-boşuna adama rəhmət demirlər. Bu kişi deyir ki, mən şəfaətimi saxlamışam ki, ümmətimdən o böyük-böyük günahlar eləyənlər var, onlar üçün Allaha ağız açın.
Ümmət üçün bu qədər yanan şəxs idi. Və haçan onu qəmli görürdünsə, heç vaxt şəxsi bir işi üçün o qəmli olmayıb. O ancaq qəmlənirdi ümmətin halına. Ümmətin günahlarına görə mənim ümmətimindir uzun-uzun arzuları məni qorxuzur. Qabacıdan deyirdi də, insanı bədbaxt edən uzun-uzadı arzular var. Qutarmayan arzular, bunu eləyim, sonra bunu eləyərəm, sonra bunu eləyərəm. Bu arzular insanı dünyaya bağlayır. Dünya pərəstlər də bu arzulara mahnılar qoşurlar, şeirlər yazırlar, biraz da bəzirlər ki, arzular gözəl bir şeydir. Bəli, arzu insanı dünyaya bağlayan bir bağdır. Demir dünyaya nifrət elə, sadəcə deyir dünyaya etibar eləmə. Arzularını buda, kəs, azalt. Ki, dünyaya bağlılığın çox olmasın. Dünyadan köçəndə nə qədər ağacın rışaları çox torpağın dərinliyinə getsə, o ağacı çıxartanda istər-istəməz çətinlik olur. Amma o kəs ki, yavaş-yavaş o bağları qırır, özü üçün bir şərait yaradır, onda dünyadan rahatçılıqla keçib gedə bilir. Bizi üçün ölüm deyilən bir şey, bir faciədir. Amma həqiqətdə ölüm bir keçiddir və hər kəs bunu gözləməlidir. İstər bu körpə üçün olsun, istər yaşlı üçün, cavan üçün, fərqi yoxdur. Bura keçid yeridir. Və sonra keçid yeridir. İnsan buna hazır olmalıdır. Və bu keçid vaxtında özündə o gözəl əxlaqı özündə tamamlamalıdır və əxlaqlı şəkildə daxil olmalıdır gedəcəyi yerə. Bu qanundur və salam. Yoxsa başlayırsan, əgər dünya hər şeyi dünyada görürsənsə, bütün gözəllik fəqət dünyadadırsa, onda ölümə görə Allaha üsyan eləyərlər. Niyə belə oldu? Onun nə günahı var idi, öldü? Niyə görə Allah bunu qorumadı? Qorumaq nəyə deyirsən sən? Allah məyər ölümdən qorumalıdı insanı fəqət. Düzdür, Allah-u Teala İbrahim əleyhissalamı oddan xilas elədi. Ki, ay Allah, İbrahim əleyhissalam ölməsin, qalsın, ona görə yox, bu kişinin missiyası var idi. Bu işini hələ tamamlamamışdı. İşini tamamladı, lazım olan işləri gördü, elə saxlayıydı da onu yenə də, yenə götürdü apardı. Və ölüm mələyi gəldi, dedi ki, Allah göndərin mənə canvarım. Deyir, dost-dostun canını alar, bir bəs dost-dostun görüşünə dələsməz. Bunu ilə də bildirir ki, Nizami Gəncəvinin dili ilə şey, ölüm ölmək deyil, yer dəyişməkdir. Fənadan bəqaya köçmək deməkdir. Bismillahirrahmanirrahim. وَالْعَاصِرِ اِنَّ الْاِنْسَانَ لَف۪ي خُسْرِ اِلَّا الَّذ۪ينَ آمَنُوا وَعَمِلُوا الصَّالِحَاتِ وَتَوَاصَوْا بِالْحَقِّ وَتَوَاصَوْا بِالصَّبْرِ صَدَقَ اللّٰهُ الْعَلِيُّ الْعَظِيمُ. İslam dini tevhid dinidir. Peygamberimiz tevhid dininin o kamilini, İslam dini bütün dinlerin kamilidir, tamamlanmışıdır. Və din vilayətlə tamamlandı, Allah tərəfindən bəyənildi, Allah bu dindən razı qaldı. Bunlar nə deməkdir? Dini tərifləyir? Yox. Bu deməkdir ki, bu din, bu İslam dini səni müəyyən yerə yetirib çıxarta biləcək, sənə əbədi xoşbəxtliyi verə biləcək. Əbədi xoşbəxtliyi sənə verəcək. Və Qur'an-ı Kerim Peyğəmbərimizə nazil olan Allah kəlamıdır ki, burada tevhid açılır. Allahın ki, sifətləri bir-bir sayılır. Biz Həşr surəsinin sonuncu ayələrindən danışırdıq ki, Həşr surəsində Allah Teala deyir, Huvallah, Huvallahdır ki,
Allazi la ilahe illahu, ondan başka mabud yoktur. Sonra başlayır Allah'ın adlarını saymaya. El melekul kuddusul kuddusus selamul mu'minul muhaymin el azizul cebbarul mutekebbir subhanallah amma yuşrikun. Bir-bir Allah'ın sıfatlarını sayır. Bu sıfatların nesesinin hakkında biz danışmışız. Mümin sıfatında kalmıştık ki mümin sözünden məqsəd odur ki nə verən? Əmin amanlıq verən. Mümin aman verən. Əgər bir insan mümindirsə, biz öyrəşmişik ki, insana mümindir. Bir insan mümindirsə, özünə aman verir. Keçən dəfə bu haqda danışdıq ki, özünə aman verir Allahın əzabından. Necə ki, Allah Teala deyir, La ilahe illallah, mənim qalamdır. Kim o qalaya girsə, amanda qalar əzabından. Mümin iman gətirməklə, gözəl işlər görməklə həmən qalaya salır özünü, özünə aman verir. Özünü amanda saxlayır. Bunun bir tərəfi. Allah isə başqalarına aman verir. Fərq budur. Yaxşı, bəndədə də, insanda da ola bilər bu xüsusiyyət, bəli olar. Çünki mümin o kəsdir ki, diqqət edin, mümin o kəsdir ki, başqaları ondan amanda qalsın. Dilindən, gözündən, əlindən, qulağından. Mümin o kəsdir ki, bir insan onun yanında rahat ola bilsin. Yaxşı aura bağışlasın ona. Mümin o kəsdir deyil ki, o gələndə, biri o birisinə göz qaş eləsin ki, sənlə hər şeyi danışmamın yanında. Bu sözbaz adamdır. Sonra gedəcək çayxanada, orada burada yığacaq, özü kimlərini başına başlayacaq, təhlil eləməyə ki, bu niyə belə oldu, o niyə hələ oldu. Sənlə xatasını bizdən uzaqır. O geçsin, sonra rahat danışarıq. Mümin bu deyil. Mümin olur ki, onun yanında insan rahat olsun. Yeri yerində içini açıb danışsın, dərdini danışsın, günahını etiraf eləsin. Hər nə rahat olsun onun yanında. Onun dilindən heç kəs ziyan görməsin, əməlindən heç kim ziyan görməsin. Bugün cəmiyyətdə namaz qılanlardan çoxu qaçır. Əşi pul alır, qaytarmır. Nə bilim, iş götürür, namaz qılandır, sən Allah, bir gün deyəcək, nə bilim, Cəfər təyyar qılırdım, o bir gün deyəcək, nə bilim, bayrama gedmişdim, o bir gün mövlud, bu bir gün şəhadət, bu adam sözünü düz adamdır. Belə olmur. Təbii ki, yaxşılarından uzaq, belə olur. Müminin heç bir işindən heç kəs ziyan görməməlidir. Mömin o kəsə deyərlər. Hər kəs bundan amanda qalsın. Onun üçün birinci özü özünü amanda saxlamalıdır. Bütün dinin missiyası bu deyə. Bu deyir ki, günahları eləmə ya. Günahları eləmə nə deməkdir? Özünüzü amanda saxlayın. Rahat ol. İnsan günah eləməyəndə rahat olur. Yalan danışmayanda adam rahat olur. Təkəbbürlü olmayan da adam rahat olur. Təkəbbür insana imkan vermir. Təkəbbür imkan vermir. Paxıllıq yaradır, həsəd yaradır. Həsəd sənə imkan vermir oturmağa. Ancaq oyla, bu ilə maraqlansan. Hara getdi, hardan gəldi, nə qədər artırdı, nə qədər itirdi. Ancaq bax, bir dənə rahatçılıq görmürsən. Haramlardan qaçıyan ki, rahat olasan. Bəzi adam var ki, deyir ki, mən filan haramdan qaçıram, niyə rahat duyuram? Hamından qaçmırsan. Din yarımçıq işi sevmir. Yarımçıq iş yoxdur. Tamamilə haramlara. Sağ ol deyirsən, sonra rahatçılığa baxırsan. O adam ki, elə iddia eləyir ki, mən haramlarla qutarmışam, amma rahatçılıq tapa bilmirəm, axtarsın ki, dəqiq qutarı bu haramlarla yoxsa yox. Bəzi işlər var ki, özü də bilmir, mütəxəssisə müraciət eləsin. Din insanı imana, mömin olmağa çağırır. Möminçilik insanı rahatçılığa çağırır.
Bu da məsələ. Və heç kəs sənin əlindən ziyan görməsin və özün də rahat olacaqsan. İstəyir, bayırda nə hadisə baş verir versin. Misal götürək də, Əli əleyhissalam, Siffeyn döyüşüdə səhv eləmirəmsə, ya Nəhrvanlı, ya Siffeyn. Nə fərqi var bizim üçün? Fərqi var, axır döyüşlərin birində. Zöhr namazına qalıb da bir saat. Atın üstündədir. Qabağda döyüş gedir. Arada oradan bu pusquda dayanıb da necə? Ehtiyat dəstənin başçısıdır. Dayanıb. Gəlirlər, xəbər verirlər ki, yaxınlaşırlar, yaxınlaşırlar. Dəstə yaxınlaşır, indi hücuma keçməliyik biz. Lab o hücuma keçə-keçdə gəlir, baxır, görür ki, atın üstündə yatır. Rahatçılığa bax insanlar. İndi çıxacaq vuruşmağa ya, müharibəyə girəcək. Zöhrə bir saat qalıb, ya nədsəndir, hər nədsə heç vaxtını qoyaq bir qırağa. Onu deyirlər, ancaq ki, biz üçün əhəmiyyətli odur. Bu adam indi döyüşə girməlidir, atın üstündə yatıb. Gələn döyüşçü deyir ona ki, bu nə rahatçılıqdır səndə? Niyə bu qədər rahatsan? Cavab verir ki, niyə nə rahat olmuş? Səhv nə iş görürəm? Rahat. Güya nə olacaq ki, ölsəm şəhidəm, qalsam qazıyam, itirəcək nəyim var, bundan rahat bir vaxt var. Biz eləyə bilərik onu. Bir bağlıca problemimiz olan kimi, daha o yuxu dərmanı qalmır ki, atmayasan ki, yata bilmirsən. İmam Hüseyn əleyhissalam, səhər, gecə ilə müharibə olmalı idi, Tasua gecəsi. Səhərə qədər vaxt alır, bilir, hamısı qırılacaq, hamısı şəhid olacaq, bütün balaları filan, bütün dünyanı lərziyə getirən bir dəhşətli hadisə olacaq. Bunları bilə-bilə deyir ki, bir gecə mənə vaxt verin, namaz qılacaq, Quran oxuyacaq, zikr eləyəcək. Necə zövq alır bundan. Biz onu eləyə bilərik. Bizə bir dənə zəng gələndə namaz qılırıqsa, zəng gələndə tamam fikrimiz çıxır, hər şeylə gedir o zəngin üstünə. Və əl-əl xüsusda nəsə bir zəng, sərfəli bir zəng gözləyirsənsə. Oğlu Əli Əkbər gəlir, deyir ki, biz düz yoldayıq. Deyir, əlbəttə ki, deyir, onda heç bir fikir eləməyə dəyməz. Ölsəydə belə, əsir düşsəydə belə, fərqi yoxdur, düz yoldayıqsa. Bu rahatçılığı insan qazanmalıdır. Dünya və dünyada olan problemlərin, problemlərə qalib gəlmək üçün, o problemlərin öhdəsindən gəlmək üçün bu rahatçılığı qazanmaq lazımdır. İman rahatçılığını. Tam arxayın olasan ki, Allah səni ilə. Ona görə Allah mümindir, aman verəndir, amanında saxlayandır, mühəymindir, himayəsinə götürəndir. Quranda bütün hadisələrə baxırsan, görürsən ki, hadisəni danışır, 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 axırda Allahın bir sifətini deyir. Məsələn, deyir ki, vasiun alim. Vasiun, yəni genişləndirən, alim, yəni bilən. Allahın bu sifətlərini ki, axırda sayır, əvvəlində bir hadisə danışır. Hadisə deyəndə ki, əmr edir, deyir ki, ənkihu, evləndirin, əyəmə minkum, sizlərdən subayları, və salihin, amma salih olsunlar, ha. Cəmatı bədbaxt eləmir, salihdən gedir söhbət. Və salihin. Kimlər də olar? Mən ibadikum və imaikum. İbadikum ya qullarınız, imaikum yəni ki, qadın qullarda, kənizlər, cariyələr. Bunları evləndirin. Burada bir dənə haşiyə çıxım, ibadikum. İbad nədir? Abd sözündən də qul.
Bazı adamlar dilleri, mesela şu Abdül falan kes koymak olmaz. Bir adam koyur mesela kimin sana Abdül Ali mesela şu Abdül Ali koyur. İnsana bende olmak olmaz, abd olmak olmaz, icazı yoktur. Allah Teala özü bu ayette Nur suresi 32'de diyor ki, kullarınızdan ebadekum. Yani bunu diyorum ki, subutun bilesiz. İn yakunu fukara, eğer onlar kasıp olsalar da böyle, dikkat ele, eğer salih ise ve subaysa evlendirin bunları, hatta kasıp olsalar böyle, yugnihumullah min fadlih, Allah öz fədlindən onları inin yer, varlı eliyer. Sonra daha zannedir ki, vallahu vaksin aleyhim. Allah biləndi və genişləndirəndi, artırandı. O gün deyirdi ya, biz keçən söhbətlərimizdə, tohid bir dənə elə bir ki, kündədir. Yayırsan olur İslam dini. Bütün hadisələri danışır, axırda Allahın adlarından birini deyir. Ya ikisini deyir. Aliyyül Azim deyir. Əvvəlin başları, Allahu la ilaha illahu. Al-Hay, Al-Qayyum, La ta'xuzuhu sinatu ve la nawm. Allah'dır ki, Hayy-i Qayyum'dır ki, o yuxu ve mürgü nedir bilmez. Lahu ma fi s-samavat ve ma fi l-ard. Ne ki yerde göyde var, onundur. Men zellezî yeşfe'u indahu illa bi'izni. Kim de onun izni olmadan şefaat veren. Ya'lemu ma beyne eydihim ve ma halfahum. Her bir şeyin evvelini, sonunu o bilir. وَلَا يُحِيْتُونَ بِشَيْءٍ مِّنْ عِلْمِهِ اِلَّا بِمَا شَاءَ. Onun icazəsi olmadan heç kim heç nə bilə bilməz. Kim nə qədər bilirsə, onun istədiyi qədərdir. Onun icazı verdiyi qədər bilir. وَسِعَ كُرْسِيُّهُ السَّمَاوَاتُ وَالْأَرْضِ. Onun idarə etmə kürsüsü göyləri yeri əhatə eləyir. وَلَا يَعُودُهُ هِفْزُهُمَا. Bunu idare etmek onun için çetin değil. وَالْعَلِيُّ الْعَزِيمِ. O uza ve azametlidir. Allah Teala öz sifatlarını bu formada insanlara çatdırır, çatdırır. Ve hadiseleri insanlara başa sala sala özünü tanıttırır. Onlardan da biri nedir? Onlardan da biri Allah'ın aziz sifatidir, izzet sahibi olmağı. Allah'ın aziz sifati var, izzetli yani. O demeydi ki, her bir varlıqda, her ne kudret varsa, fəzilet varsa alınmadı. Bundasa özündendir. Ve harada yaxşı ne varsa onun mənbəsi, hemen o azizdir, Allah'dır. O heç vaxt məğlub olmaz. Aziz o demeydi. Allah'ın aziz olmağı, her bir şeyin mənbəsi odur. Allah Teala bir adamı izzetlendirirsə, birbaşa öz mənbəsindən nəsə ona verir. Ve o adam olur, nə? Məğlub edilməz. Yasin suresində iki peyğəmbər göndərdik, kifayet eləmədi onlara, Antakiyalara. Fə əzzəzna bisalis. Üçüncü ilə onları neylədik? İzzətləndirdik, əziz elədik, qudrətli elədik. Öz nəzdimizdən, özümüzdən onlara neylədik? Qudrət verdik. Ki onlar məğlub edilməz olsunlar. Əzzəzna. Bir adamı əzizləmək nə deməkdi? Yəni, mən sənin arxındayım. Mən səni izzətli bilirəm. Bir şəxsi əziz tutduğucan, izzətli tutduğucan arxası möhkəm olur. Dayağı möhkəm olur. Allah azizdir. Hər kəsdə, hər nə varsa, hər şey varsa Allahdan gəlir. Həmdinə mədhim fərqi kimi. Bir vaxt bu haqda danışmışdıq. Bir-birinə sözlər oxşayır. Həmd, mədh, yerini dəyişirsən hərflərini. Ümumiyyətlə, ərəb dilində var belə bir şey. Hə
Hərflərin bir-birinin yerini dəyişəndə bir-birinə yaxın sözlər olanda onların mənaları da bir-birinə yaxın olur. Mədh də tərifləməkdir, həmd də tərifləməkdir. Həmd o tərifə deyilir ki, onun gözəlliyi onun özündəndir. Ona görə deyilir, əlhamdülillah, həmd yalnız Allaha məxsusdur. Mədh də gözəli tərifləməkdir, mədh eləməyə deyərlər. Amma onda olan gözəllik alınma gözəllikdir. Gözəlliyi özündən olana həmd düşür, gözəlliyi alınma olana mədh düşür. Həmd ilə mədhin fərqi. Əziz sözü də belə. Kimdə nə varsa, nə gözəlliyi varsa, kökü hardandır? Allahdandır. Əziz o. Və Allahın adlarından biri Cəbbardır. Bunu da deyirəm, söhbəti tamamlayıram. Cəbbar insana deyəndə əzazil adama deyərlər. Zalim adama Cəbbar deyərlər. Məcbur eləyən, cəbr eləyən. Amma Allah özü üçün cəbbar deyir, yəni cübran eləyən. Məcbur edən, yox, cübran eləməklə, cəbr eləməyin fərqi, ikisi də eyni kökdəndir. Amma cübran eləmək, düzqoş eləməyə deyirlər. Təkmilləşdirməyə deyirlər. Yəni cübran eləmək nədir? Yer bə yer eləmək. Sən 80% özünü düzəldmisən, 20%-ın çatmır. Allah Taala o 20%-i cübran edəcək, sənin üçün düzəldəcək. Bənzəyir bilirsiniz nəyə? Bir nəfər şairin yanına, bir nəfər gəlir, şeir gətirir, gəlir. İndi o şair doğrudan da təmiz ədəbiyyat nəzəriyyəsi açıqısı ilə o şeirə baxsa, gəlir onu döküb qoğulasın ki, bu nədir yazmışsan? Bir dənə əhmətli ağacavad var idi. Bağda oturur, biri bir dənə şeir yazır, gətirir onun üçün. Misranın biri nə uzunluğunda, biri bəhr bilmir də, biri nə uzunluğunda, biri nə qısalığında filan da buna hardan başa salsın, ha tərəfini bunun düzəlsin. Əli bağda olur, əli bir dənə ot götürür, orasını burasını kəsir, bu boyda otun da belə samanın çöpünü, ot deyəndə samanın çöpünü verir ona ki, gələ bütün cümlələrin bu boyda olsun, sonra gələrsən. Buna cübran eləmək deyirlər. Bu, yol göstərir, təkmilləşdirir. Ya buna da cübran eləmək deməzlər. Ancaq, məsəl üçün, bir nəfər sənə gəlir, şeir verir, deyirsən, bu yaxşıdır, bu əladır, bunu gəl belə düzəltək. Da demir, ged özün düzəlt, gəl bunu belə düzəltək, bu cübran eləməkdir. Allah Taala insanlar üçün cübran eləyir. İstər dünyada əgər əksiklərini düzür qoşur, özünün xəbəri olsa da, insanın xəbəri olmasa da, ahirətdə də əməllərini görsən ki, sən bir 70% Allaha görə çalışmışsansa, yerdə qalan 30%-i də Allah Taala cübran eləyir. Amma bu şərtlə ki, elə yaşayasan ki, heç olmasa özün də biraz səy eləyib, nə edəsən, çalışasan. Allah bizi müvəffəq eləsin inşallah. Peyğəmbər və əhl-i beytinə səlavat.